Mən bu şeirimi dünyadan köçən rəhmətli Zülfüqar kişiyə söyləmişəm. Halallıq verin, ay evlatlarım. Əzrail sinəmə çöküb gedirəm. Ayırır insanı zalım ayrılıq. Mən öz karvanımı çəkib gedirəm. Atalı dünyamız bizə cənnətdir. Atasız dünyamız bir cəhənnəmdir. Gedişin kədərdir, gedişin qəmdir. Gözümüzün yaşını töküb gedirsən. Ölüm döşəyində, yatanda xəstə, vəsiyyət eylədim, dedim baş üstə. Əziz evladını Əkrəmdən istə. Bu fani dünyadan köçüb gedirsən. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Amin.